Yeni Azərbaycan Partiyası parlament seçkiləri ilə bağlı siyahısını bugün açıqlayacaq. Siyahıda bir sıra tanınmış Yeni Azərbaycan Partiyası deputatları yer almayacaq. Belə ki, yüksək dövlət vəzifəsi tutan şəxslərin parlamentdə təmsil olunması məqsədə uyğun hesab edilməyib. Partiyanın yeni namizəd siyahısında vitse-spiker Bahar Muradova, Arif Rəhimzadə, Ağacan Əbiyev, Rövnəq Abdullayev, Şəmsəddin Hacıyev, Cavid Qurbanov, İlham Əliyev, Əsabil Qasımov, Nəriman Əliyev, Sona Əliyeva, Rafiq Məmmədhəsənov, Yaqub Mahmudov, Mirzəcan Xəlilov, Mirkazım Kazımov, Sevinç Hüseynova, Mahir Abbaszadə və Tahir Süleymanovun adları yoxdur. Vasif Talıbov, İsa Həbibbəyli, Ziyafət Əsgərov, Aydın Mirzəzadə, Səməd Seydov, İqbal Məmmədov, Xadır Əcəbli, Cavanşir Paşazadə, Oktay Əsədov, Cavid Osmanov, Sahibə Qafarova, Siyavuş Novruzov, İlham Məmmədov, İmamverdi İsmailov, Sevinç Fətəliyeva və digər deputatlarınsa namizədliklərinin yenidən irəli sürüldüyü qeyd olunur.